Azərbaycan xalqının milli lideridir. Məhəmməd Əmin Rəsulzadə bizə azadlıq verdi, nəfəsi verdi. Biz bu saat o nəfəsi alırıq. Mənim Allahımdır, qurucumdur. Rəsulzadə Azərbaycanın, deyim ki, bayrağı, o devir üçün rəhbəri, o rəyimiz. Bir dəfə qalxan bayraq heç vaxt enməz. Bu, Məhəmməd Əmin Rəsulzadənin ifadəsidir. Yəni ki, bizim tarixdir, bizim müstəqilliyimizin nümunəsidir, bizim mənliyimizdir. Hal-hazırda bugünkü Azərbaycanın ayaqda durması üçün nə qədər ki, biz Heydər Əliyevi yüksək tuturuq ki, hal-hazırdakı Azərbaycanın yaradılmasında Heydər Əliyevin rolu böyükdür. Mən deyərdim ki, hal-hazırdakı Azərbaycanın bu səviyyəyə gəlməsi, yəni bu səviyyəyə gəlməsi üçün əvvəlcə Azərbaycanın yaradılması lazım idi. Azərbaycanın yaradılması üçün də bizi Azərbaycan xalqına, belə deyim, qabaqda gedən, öndə gedən bir lider lazım idi ki, o liderdə tarixi şəxsiyyət Məhəmməd Əmin Rəsulzadə oldu. Azadlığı, sərbəstliyi, gözəlliyi, insanlığı. Rəsulzadə Azərbaycan üçün demokratiya, insan hüquqlar, Azərbaycanın ən görkəmli şəxsiyyətlərindən biridir. Hər şey. Məhəmməd Əmin Rəsulzadə bizim dövlətin bayağıdır. Yəni, unudulmaz öndərlərdən biridir. Biz onu çox sevirik. Bizim qurucumuzdur. Yəni, bizim Azərbaycanın ilk istiqlal, yəni dövlətin yaranmasında böyük rol olur.